Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış. 2 otaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir, Xırdalanda Avpark yaşayış kompleksində. Yeni tikilmiş 4 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir, daş binadır. Bura mənzilin giriş qapısıdır. Mənzilə daxil olarkən sağ tərəfdə mənzilin sanitar qovşağı yerləşir. Mənzil şəxsi istifadə üçün təmir olunub. Gördüyünüz kimi bütün aksesuarlar qurulub. Bura mənzilin mətbəxidir. Mənzildə yaşayış olmayıb. Avpark yaşayış kompleksinin girəcəyində prospektdə yaxın yerləşən 4 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Tam yaşayışlı binadır. Bura mənzilin yataq otağıdır. Mənzilin ümumi sahəsi 73,4 kvadrat metrdir. Burada mənzilin açıq balkonu yerləşir. Binada qaz, su, işıq fasiləsizdir. Liftsiz binadır. Bura mənzilin qonaq otağıdır. Geniş işıqlı mənzildir. Mənzilin sənədi MTK-ya məxsus müqavilə sənədidir. Qiyməti 68 min manatdır. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.